Hər vaxtınız xeyir olsun. Bir daha dəyərli izləyicilər, İşgüzar səhər efirdədir və sonuncu saatımızda danışacağımız mövzular var. Qısa olaraq anonslardan sizə çatdırmaq istəyərdik. Bugünə qədər Ukraynada 221 uşaq qətlə yetirilib. Ümumiyyətlə, bu ölkədəki son vəziyyəti bağlantı eləyərək elə əməkdaşlarımızdan öyrənməyə çalışacaq. Zəngilan rayonu hansı istiqamətlər üzrə iqtisadi potensiala sahibdir? Bu mövzu ətrafında da danışacağıq. Çünki ötən günün ən əsas müzakirə istiqaməti həm də Zəngilanla bağlı icra ediləcək layihələr oldu. Və Milli Məclisin plenar iclası artıq öz işinə başladı. Hal-hazırda cari məsələlərin müzakirəsi gedir. Söhbət hansı məsələlərdən gedir? Bu barədə də danışacağıq. Belə anonsları diqqətinizə çatdırdıq və söz verdiyimiz kimi Rusiya-Ukrayna müharibəsinin detallarına toxunacaq, Ukraynadan bağlantımız olacaq. Bəli, Rusiya-Ukrayna müharibəsinin gedişatına nəzər yetirəcək müharibənin 71-ci günü yaşanır və Azovstal bombardman edilir. Bu haqda məlumatı verilişimizin birinci hissəsində də təqdim etmişdik. Bununla yanaşı, Mariupol istiqamətində humanitar dəhlizin açıldığı vurğulanır. Artıq 350-dən çox şəxs təxliyə edilib. Bütün bu məsələlərə dair müzakirə aparacaq və Ukraynadakı son vəziyyəti öyrənəcəyik. Jurnalist həmkarımız Anar Natikoğlu bizə bu bütün məlumatları çatdıracaq. Hər vaxtınız xeyir olsun, Anar bəy. Salamlayırıq sizə. Anar bəy, bilmək istəyərdik, bugündən etibarən 7 may tarixinə kimi atəşkəs elan olundu. Bununla bağlı bir məlumatınız varmı? Atəşkəs rejiminə əməl olunurmu və humanitar dəhliz açıldımı? Axşam saatlarından hələ ki, yəni axışma davam edir ki, xüsusən Mariupolda Azov stal zavoduna artilleriya atəşinə müşahidə olunan basqın yenidən düzənlənib. Eləcə də dünən saat axşam 11-13 saatlarında haradasa Kramatorsk şəhərinə edilən raket zərbələrindən sonra 30-a yaxın yaralının olduğu bildirilir, bu məlumat var. Eləcə də cənub istiqamətindən Ukrayna Silahlı Qüvvələrinin Nikolayev-Xerson sərhədində bir neçə yaşayış məntəqəsini azad eləməsi ilə bağlı sabah saatlarında xəbər gəldi. Yəni, bunlar mənə elə gəlir ki, hələ tam şəkildə atəşkəs rejiminə əməl olunmadığını göstəricidir. Amma bizim Odessa şəhərində gecə saatlarında həyəcan siqnalı verilsə də heç bir patlayış səsləri eşidilməyibdir. Bu qədər. Söylədiyiniz kimi, Odessa-da vəziyyət hələ ki stabildir. Ümumilikdə digər ərazilərdə isə gərginlik hələ də müşahidə olunur. Azovstalın davamlı şəkildə hədəf alınması ilə bağlı da Ukrayna mətbuatında həm görüntülər paylaşılır, biz də verilişimizin birinci hissəsində vermişdik, həm də xəbərlər yayımlanır. Bununla bağlı hər hansı bir məlumatınız varmı? Bəli, sabah saatlarında Azovstal zavoda artilleriya atəşinlə müşahidə olunan basqın düzənləndiyi ilə bağlı məlumatlar yayıldı. Eləcə də Ukrayna Silahlı Qüvvələri Odessanın cənubunda olan tanınmamış Pridnestrovye Respublikası ərazisində də Rusiya məxsus silahlı qüvvələrinin qoşun hissələrinin ayrı-ayrı istiqamətlər üzrə hərəkətliyini və taktiki yerdəşmələr elədiyi ilə bağlı sabah saatlarında açıqlama yayıblar. Digər vilayətlərə də dünən həm Xarkov şəhəri istiqamətində də axşam saatlarında raket atışları baş tutub. Yəni, bütün əsasən son 2-3 həftə ərzində əsasən döyüşlərin getdiyi Cənub-Şərqi Ukraynada yəni, tam sakitlik və ya atəşkəsin yəni, əməl olunması ilə bağlı yəni, bir ciddi qeydlər yoxdur. Yəni, hal-hazırda da yəni, o istiqamətlər üzrə hərəkətlik həm də raket açıları yəni, bağlı məlumatlar var.
Sizi bildiririk, minnətdarıq sizə, bizimlə canlı bağlantıya qoşulduğunuz üçün. Dəyərli izləyicilərimiz, elə müharibə ilə bağlı bəzi yeni xəbərlər də var. Qeyd olunur ki, bugün Ukrayna ilə bağlı Marshall planının əsası qoyula bilər. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel belə açıqlama verib və mayın 5-də, yəni bugün Polşanın paytaxtı Varşavada keçiriləcək Ukraynaya yardımla bağlı konferans ərəfəsində bu açıqlama ilə çıxış eləyib və vurğulayıb ki, Varşavada keçiriləcək Donor konferansın Ukrayna ilə bağlı Avropa Marshall planının başlanğıc nöqtəsi olacağına inanıram və biz bunu eləməliyik. Biz Ukraynanı mümkün qədər güclü dəstəklədiyimizi göstərməliyik deyə açıqlama verib və qeyd edib ki, Rusiyanın Ukraynaya hərbi müdaxiləsini 2-ci dünya müharibəsi ilə müqayisə etmək olar və bu əsrdə Ukraynaya qarşı müharibə humanitar faciədir. Bugün uzaq görən liderlər ayağa qalxmalı və cəsarət sərgiləməlidir. Biz Ukraynanı təkcə sözlə yox, çıxışlarımızla dəstəkləməliyik və həmçinin də əlbəttə ki, əməldə buna riayət etməliyik deyə söyləyib, qeyd edib ki, bizə pul, güclü siyasi iradə lazımdır. Elə bu planla bağlı istəyərdik biz müzakirəmizi aparaq. Araşdırması jurnalist Elçin Aloğlu bizim suallarımızı cavablandıracaq. Elçin bəy, mən vaxtınız xeyir olsun. Salamlayırıq sizə, Elçin bəy. Salamlayıram, hər Xoş gördük. Elçin bəy, Marshall planı bizim 2-ci Dünya müharibəsindən xatırlayırıq. Bu, Birləşmiş Ştatların Avropaya bir yardım proqramıdır. Artıq yeni proqram haqqında düşünülür. Fərq nədən ibarətdir və siz bu yeni Marshall proqramına gözləntiləriniz nədir? Marshall planı 2025-də Marshall'ın layihəsi. Dünyada ilk dəfə olaraq qalib dövlətlər, məlum dövlətlərin və onları istila etdilər ərazilərdə olan maddi təmin vəsaitləri müsadirə etmək əvəzinə tam tərsinə məğlub olmuş ölkələrə, həmçinin neytral ölkələrə yardım etdilər. O vaxt ki, Marshall planının ümumi məbləğinin 10% əgər kreditlər və qrantlar isə 90% isə hədiyə edilən məbləğidir. İndi isə bugün Varşavada keçirilən konferansda tam fərqli bir planın əsası qoyula bilər. Bu plan nədən ibarətdir? Əsasən 3 hissə olmalıdır. Birinci hissə Ukraynada olan hadisələrlə bağlı olaraq Ukrayna vətəndaşlarına humanitar yardım. İkinci hissə likvidliyin artırılması üçün trustun fondunun yaradılması. Üçüncü hissə Ukraynaya bilavasitə yardımlardan ibarət olacaq. Bu yardım proqramında sadəcə Avropa İttifaqına daxil olan 27 ölkə iştirak etməyəcək. Çünki digər ölkələrin donor qismində iştirakı qətiyyən istisna edilir. Yeni planın tərkib hissələrinə baxdıqda, yəni birinci hissə olan yardımlar nədən ibarət olmalıdır? Ukrayna bərpa edilməyəcək. Bərpadan söhbət belə gedir. Çünki Ukrayna əvvəlki vəziyyətinə qayıtmayacaq. Ukrayna fərqli bir iqtisadiyyata, infrastruktura və digər məqamlara malik olan inkişaf etmiş ölkəyə çevrilməlidir. İkinci məsələ humanitar yardımlardır. Rusiyanın Ukraynada apardığı və Rusiyanın məğlub olacağı, qətiyyən şübhə doğurmadığı bu müharibədə həddindən artıq çox Ukraynalı ziyan çəkir. Ukraynanın yaşayış məntəqələri, şəhər və kəndləri, qəsəbələri viran qalır. Və bu viran qalmış məkanlarda yaşayan və yaxud da həmən məkanlardan canını götürərək qurtulan insanlara humanitar yardım qismində sadəcə ərzaqdan və yaxud da geyimdən söhbət gedir. Bura hətta psixoloji və psixiatrik yardımlar da daxil olacaq. Üçüncü məsələ likvidlik məsələsi. Bu ən əsas və ən ciddi bir məsələdir. Ukraynanın iqtisadiyyatı çox ağır vəziyyətdir. Məlumdur ki, Ukrayna dünya taxıl bazarının təxminən 20%-ni, həmçinin ağır metallurgiya və digər sahələrdə, hətta kimya sahəsində belə çox önəmli yer tutan bir ölkədir. Və müharibə gedən ərazilərdə Ukraynanın sənaye və kənd təsərrüfat mərkəzləri olan ərazilərdir. Bununla bağlı olaraq Ukrayna iqtisadiyyatının həddindən artıq ağır vəziyyətə, yəni kollapsa düşməməsi üçün, Ukrayna iqtisadiyyatının default səviyyəsində çatmaması üçün, həmçinin Ukrayna milli valyutasının, volatilliyinin, yəni gəlir səviyyəsinin artırılması üçün likvidlik fondunun, trust fondunun yaradılması nəzərdə. Bura milyardlarla avro yatırılacaq və həmən maliyyə vəsaiti Ukrayna maliyyə sisteminin, banking sisteminin və iqtisadiyyat sisteminin bərpasına və dirçəldilməsinə sərf ediləcək.
Dördüncü açıklanmayan mesela bugün müzakir edilecek meselesi Ukrayna Silahlı Kuvvetleri'nin bütünlükle NATO standartlarına geçirilmesinin ibaret olacak. Çünkü hal hazırda dünyanın 21 ülkesi Ukrayna'ya birbaşa hərbi yardım gösterir. 13 ülke bu ve diğer formada hərbi texnika ve ağır hücum silahları yolluyor. 4 ülke ise Ukrayna'da gedən müharibəni öz müharibəsi elan edir. Son olarak bu Ukrayna'da olacak hadiselere son katılan ülkelerden biri de Japonya'dır. Japonya istehsalı olan Kawasaki G2 təyyarəsi artık Birleşmiş Milletler Təşkilatının ixtiyarına verilir ve bundan başka Japonya hem Trust Fund'un yaradılmasında, hem likvidlikte, hem humanitar yardımlarda en aktif şekilde iştirak etmek niyetindedir. İsrail meselesine geldik. İsrail maliye meselelerinin həll edilməsində və eyni zamanda Ukrayna silahlı qüvvələrinə hərbi texniki yardımlar göstərilməsində fəaliyyətini aktivləşdirmək niyyətindədir. Yeni Marshall Fondu, əgər biz təşkilatı belə adlandıra bilərsək, əvvəlki Marshall planının köklü şəkildə fərqlənəcək. Daha doğrusu, Ukrayna iqtisadiyyatında bərpa edilən enerjiyə üstünlük veriləcək, yaşıl enerjiyə üstünlük veriləcək və ümumi Avropa İttifaqında gedən proses ki var, həmən proses Rusiyada karbohidrogen və enerji daşıcıların asılının azaldılmasına yönəlib, həmən magistral xətt üzrə Ukraynada gedəcək. Və sonda, bugün müzakirə ediləcək 5-ci məsələ Ukraynanın Avropa İttifaqına namizədlik statusunun qeydə alınmasıdır. Ukrayna namizəd ölkə statusuna can atır. Ama Avropanın 4 ülkesi bu statusun bugün müzakirəsini yersiz saysalar da Charles Michel bildirib ki, Ukraynanın hemen statusu verilmesinin prosedur qaydaları adi hallarda 9 ay çekirse başka ülkelere Ukrayna için cəmisi 6 gün olur. Ve bugün de hemen Ukraynanın namizəd ülke statusunun müzakirə predmeti olacağı şübhə doğurur. Yani kısa olarak onu demək olar ki, Ukraynanın bərpası, inkişafı ve infrastruktur yenilənməsi için ümumi həcmi təxminən 106,5 milyard avroya çıkacak ilkin büdcə artıq hesablanıb. Sonradan isə Ukrayna rəhbərinin dediği kimi, Ukrayna iqtisadiyyatının tam bərpasına təxminən 603 milyard avro gərəkdirsə, bu məbləğin toparlanması, təmərküzləşməsi və bir mərkəzdən idarə olunan Ukrayna iqtisadi yönəlməsi üçün növbəti strukturların yaradılması da açılmasıdır. Elçin Bey, teşekkürümüzü bildiririk. Kısa formada istedim ki, bu sualıma da cevap verirsiniz. Çok az zamanımız kalıp. Bununla bağlı, elbette ki, Avropa İttifaqı öz səylərini güclendirir. Ama Rusiyanın buna münasibəti necə ola bilər? Xüsusilə də nəzərə alsaq ki, elə İkinci Dünya Müharibəsindən sonra Amerika Birleşmiş Ştatları elə Rusiyaya da yardım təklif etmişdi. Ama həmin dönemdə Sovet İttifaqı bundan ciddi şəkildə imtina eləmişdi. Rusiya qəbul etməmişdi bu təklifi. İndiki mərhələdə bu qərar, yani bu plana karşı Rusiyanın mövqeyi necə ola bilər? Dünya müharibəsindən sonra Truman işə göstərişi. Yosif Vissarionov Stalin göstərişiyle bu danışıqlara o vaxtki Xarici Naziri Molotov rəhbərliyirdi. Ve ABŞ Truman keçmiş Sovetlər Birliği'ne büyük məbləğ ayıracaktı. Lakin Sovetlər Birliği bundan imtina etdiler. Nəinki özleri imtina etdiler. Həmçinin sonradan Şərq Sosialist Bloku adlandırılacak Şərq Avropa ülkelerinin Yugoslaviya istisna olmaqla hamısı bu məbləğdən imtina etmək məcburiyyətində qaldılar. Rusiyanın indiki mövqeyi, indi hansı mövqe tutacağı Avropa Birliği'nin umrunda belə deyil. Çünki Rusiya Federasiyası bir mənalı şəkildə bildirib ki, Ukrayna adlı dövlət denazifikasiya və demilitarizasiya edilməlidir. Bu da beynəlxalq hüquq və beynəlxalq hüququnun predmetinə ziddir. Ona görə Avropa İttifaqının bu məsələdə Rusiyanın mövqeyini ciddiyə alacağını düşünmürəm. Təşəkkürümüzü bildiririk, sizə minnətdarıq. Ətraflı şəkildə növbəti Marshall planı nədən ibarət ola bilər? Bu barədə fikirlərinizi bölüşdünüz və qeyd edək ki, bugün Varşavada konferans keçiriləcək daha doğrusu və konferans çərçivəsində Ukraynaya necə yardım göstərilə bilər? Bu məsələ müzakirəyə çıxarılacaq. Detalları isə ekspertimiz diqqətinizə çatdırdı. İndi isə digər mövzulara keçirik. Bəli, artıq 30 ildir, hər il may ayının 5-i bütün dünya əllərin hüquqları müdafiəsi günü kimi qeyd oldu. Ölkəmizdə də təxminən 500 minə yaxın bu kateqoriyadan olan insanlar var. Onların hüquqları, rehabilitasiyası, sosial təminatı dövlət tərəfindən necə aparılır? Əməkdaşımız Leylan hazırladığı sujeti izləyək.
BMT Baş Assambleyasının qərarı ilə 1992-ci ildən 5 may əlillərin hüquqlarının müdafiəsi günü kimi qeyd olunur. Bu günün məqsədi cəmiyyəti əlillik problemlərinin həllinə cəlb etmək, sağlamlıq imkanları məhdud insanların hüquqlarını qorumaqdır. Hazırda dünya əhalisinin təxminən 15%-ini əlilliyi olan şəxslər təşkil edir. Onların 20%-i inkişaf etməkdə olan ölkələrdə yaşayır. Azərbaycanda bu qəbildən olan insanların sayı 5000 nəfərə yaxındır. Ancaq onların hüquqları necə qorunur və cəmiyyətə inteqrasiyası üçün hansı şərait yaradılır, bu məsələlər sual doğurur. Ölkədə əlilliyi olan şəxsləri küçədə nadir hallarda görmək mümkündür. Ona görə yox ki, onların sayı azdır. Ona görə ki, evinin sərhədlərindən kənara çıxmaq onlar üçün qəhrəmanlığa bərabərdir. Adi və bəlkə də ən aktual misal ölkədəki yeraltı keçidlərdir. Mərmər örtüyü ilə bəzədilən keçidlər olduqca səliqəlidir, amma praktiki faydası sıfıra bərabərdir. Bəlkə də bu üsulla yol keçmək, əlilliyi olan şəxs üçün son yol keçmə cəhdi belə ola bilər. Görünür, sağlamlıq imkanları məhdud şəxslərin cəmiyyətə rahat inteqrasiyası üçün hələ də boşluqlar mövcuddur. Bəs hüquqi müstəvidə onların hüquqları necə qorunur? Qanunvericilik aqlarına biz nəzər yetirsək, bugün əlillik dərəcələrinin müəyyən olunması ilə bağlı prosedurun bir qədər qəliz olduğunu biz müşahidə etmiş olarıq. Bununla bağlı həmin normativ hüquqi sənədlərin, yəni əlillik dərəcələrinin müəyyən olunması ilə bağlı normativ sənədlərin, yəni normativ hüquqi aktların daha da sadələşdirilməsi bu gün üçün hesab edirəm ki, zəruridir. Və əlillik dərəcələrinin müəyyən olunması, daha sonra onların yoxlamasının həyata keçirilməsi ilə bağlı məsələlərin qanunvericilik nəzdində sadələşdirilməsi hesab edirəm ki, məhsul uyğun olardı. Əlilliyi olan şəxslərin reabilitasiyası da olduqca vacib və aktual problem hesab edilir. 2021-ci ildə ölkəmizdə 50 mindən çox şəxsə əlillik təyin olunub. Bu periodda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 188 Vətən Müharibəsi qazisini 196 ədəd, 1-ci Qarabağ Müharibəsi əlilləri və Vətən Müharibəsinə qədərki dövrdə hərbi səbəblərlə əlaqədar əlilliyi müəyyən olunan 75 qazisini isə 80 ədəd yüksək texnologiyalı protezlə təmin edib. Müharibə ilə əlaqədar əlilliyi olan şəxslər və onlara bərabər tutulanlar, eləcə də birinci dərəcə əlilliyi olan şəxslər isə həmin pensiya və müavinətlərlə yanaşı Azərbaycan Respublikası Prezidentinin təqaüdü ilə təmin olunurlar. Şəhid ailələri ilə bərabər Azərbaycan Respublikasının müstəqilliyinin, ərazi bütövlüyünün, konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən olunmuş şəxslər Nazirliyi tərəfindən mənzillə təmin edilirlər. Eləcə də xüsusi səbəblə əlaqədar əlilliyi olan şəxslər, Çernobıl AES-də qəzan ləğvi ilə əlaqədar olan şəxslər isə mini avtomobili ilə təmin edilirlər. Hazırda Nazirliyin tabeliyində 15 reabilitasiya mərkəzi, o cümlədən protez ortopedik istehsalat və reabilitasiya müəssisəsi fəaliyyət göstərir ki, həmin müəssisələrdə əlilliyi olan şəxslərin reabilitasiya müalicəsi aparılır. Eyni zamanda protez ortopedik bərpa mərkəzi tərəfindən əlilliyi olan şəxslər reabilitasiya vasitələri ilə təmin edilirlər. O cümlədən yüksək texnologiyalı protezlərlə təmin olunurlar. Qeyd edək ki, 2022-ci ilin ötən dövründə əlilliyi olan 2050 şəxsə 8800 reabilitasiya vasitəsi verilib. 3812 nəfərə isə reabilitasiya xidmətləri göstərilib. Bəli, Leylanın süjetini izlədik. Bugün əlillərə qayğıdan danışırıqsa, ictimai nəqliyyatdan tutmuş, digər müstəvilərdə hər birində onlar nəzərə alınmalıdır. Təəssüflər olsun ki, Azərbaycanda bu şəkildə hələ ki inteqrasiya, yəni əlillərin cəmiyyətə inteqrasiyası üçün lazımi şərait yoxdur və həm ictimai nəqliyyatda, həm digər sahələrdə onlar üçün, yollarda belə onlar üçün lazımi şəraitin qurulması vacibdir. Dünyanın bir çox ölkələrində bunlar hər zaman nəzərə alınır və təəssüflər olsun ki, Azərbaycanda bəzi hallarda əlillər məhz cəmiyyətə inteqrasiya eləyə bilmirlər. Əksinə təcrid olunurlar və bu zamanda belə bir mənzərə ortaya çıxır. Ümid eləyək ki, bu məsələdə bu problem də öz həllini tapacaq. Doğru qeyd elədin Çinarə. Əslində, əlillərin hüquqları müdafiə olunması, onlara dəstək yalnız onların iqtisadi, sosial vəziyyətini yaxşılaşdırma evlərlə, mənzillərlə təmin olunması deyil. Doğrudur, dövlət bütün bunları eləyir. Həm də ictimaiyyətin də, cəmiyyətin də onları qəbul etməsi və cəmiyyətin onları inteqrasiyasıdır. Bununla bağlı bəzi məqamları süjetdə də qeyd olundu və hesab edirik ki, onlara münasibətdə dəyişilməlidir. Digər bir mövzu ilə bağlı istəyərdik ki, müzakirəmizi aparaq. Yenidə
yenidən Zəngilan, yeni Zəngilan necə olacaq? Hansı layihələrin icrası bu şəhərdə, rayonda nəzərdə tutulur? Bütün bunlarla danışmaq üçün istəyərdik ki, iqtisadçını dəvət edək. Qonağımız Elmir Səfərlidir. Buyurun, Elmir, Elmir bəy. Elmir bəy, xoş gördük sizi studiyamızdan. Gördük Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Elmir bəy, elə istəyərdik ki, ötən gün prezidentin Zəngilanla bağlı açıqlamalarına diqqət yetirək və bunun üzərindən müzakirə aparaq. Birinci pilot layihə Zəngilanın birinci ağalı kəndində həyata keçirilir və prezident söylədi ki, biz hər şeyi görəcəyik ki, orada necə işləri planlı icra eləyirik. Gəlin həmin müsahibədən çıxışdan bir hissəni izləyək, daha sonra sizinlə müzakirə aparacağıq. Biz bütün azad edilmiş torpaqları bərpa edəcəyik və Zəngilan rayonu bu sahədə birinci rayondur ki, artıq keçmiş məcburi köçkünlər yaxın gələcəkdə ora qayıdacaqlar. Bildiyiniz kimi, birinci pilot layihə Zəngilanın Ağalı kəndində həyata keçirilir və Ağalı kəndi faktiki olaraq yenidən qurulur və böyük və rahat kənd olacaq və Ağalı kəndinin timsalında hər bir Azərbaycan vətəndaşı və ümumiyyətcə hər bir insan bizim planlarımızı görə bilər. Biz azad edilmiş torpaqları necə görmək istəyirik? Biz insanlara, ora qayıdacaq insanlara hansı şərait yaratmaq istəyirik? Və hər kəs görəcək ki, işlərimiz planlı şəkildə aparılacaq, sistemli şəkildə aparılacaq. Bütün amillər nəzərə alınacaq. Təhlükəsizlik, komfort, rifah, məşğulluq və gələcək inkişaf. Bəli, əsas məqamlar ondan ibarətdir ki, həm əhalinin təhlükəsizliyi təmin olsun, həm də məşğulluğu təmin olsun. Çünki məşğulluq olmasa insanları orada saxlamaq mümkün olmayacaq. Bugün Zəngilanda məşğulluğun artırılması üçün, daha doğrusu yaradılması üçün, təşkil üçün hansı addımların atılmasına ehtiyac var və ümumilikdə prezidentin söylədiklərinə dair fikirlərinizi işləyək. İlk öncə qeyd etmək istəyirəm ki, bütün işğaldan azad olunmuş torpaqların hər biri kimi Zəngilanda da artıq proseslər gedir. İnfrastruktur layihələrinin qurulması, eyni zamanda ilk pilot layihə olan ağıllı kənd və ağıllı şəhər layihələrinin qurulması artıq layihə üzrə davam etdirilir. Cənab Prezidentin vurguladığı kimi bu proseslər xüsusi nəzarətdədir və bunlar planlı şəkildə həyata keçirilir. Təbii ki, Azərbaycanda və xüsusən də Qarabağ regionu və Şərqi Zəngəzur regionu üçün bu ilk təcrübədir və bu təcrübənin həyata keçirilməsində müəyyən mənfi cəhətlər ola bilər və bunlar adətən təcrübə və insanların ora köçürüldükdən sonra yaşayışı müddəti ərzində çıxaraq o problemlər ortadan qaldırıldıqdan sonra digər rayonlarda həmin problemlər olmadan yeni ağıllı kənd və şəhərlərin qurulmasına üstünlük veriləcək. Təbii ki, layihə üzrə burada ilkin olaraq nəzərdə tutulan infrastruktur layihələrinin və iqtisadi potensiallığın artırılması istiqamətində işlər həyata keçirilir. Cənab Prezidentin vurguladığı kimi ilk olaraq orada təhlükəsizlik və insanların məşğulluğu xüsusi diqqətdə saxlanılır. Təbii ki, Zəngilan rayonu coğrafi mövqeyi, iqtisadi mövqeyi və yerləşdiyi mövqeyə uyğun olaraq çox xüsusi əhəmiyyətə malikdir. Çünki iki dövlətin əhatəsində, sərhəddində yerləşən bir rayondur və xüsusən də İpək yolunun açılması və xüsusən də Zəngəzur dəhlizinin açılması zamanı Zəngilan xüsusi əhəmiyyətə və xüsusən də xüsusi iqtisadi əhəmiyyətə malik bir region kimi inkişaf etdiriləcəkdir. Və bunun üçün də dövlət bunu bilir və dövlət buna xüsusi əhəmiyyət verir və bunun həm iqtisadi tərəfdən, həm siyasi, həm təhlükəsizlik tərəfindən inkişafına xüsusi dəstək verir. Təbii ki, bu ağıllı kənd layihəsinin qurulmasında ilk istiqamət təhlükəsizlik prioritetlərini, prioritet olaraq təhlükəsizliyin təmin edilməsidir. İkinci isə insanların ora köçürüləcək, orada yaşayan insanların məşğulluğunun formalaşdırılması. Məşğulluq isə düşünürəm ki, Zəngilanın iqliminən, coğrafi mövqeyindən asılı olaraq kənd təsərrüfatı, turizm və faydalı qazıntıların çıxarılması ilə bağlı olaraq aparılan mədən sənayesinin inkişafı ilə nəzərdə tutula bilər. Və bunlar əhəmiyyətli dərəcədə təbii ki, dövlət tərəfindən nəzərdə tutulacaq prioritet sahələr üzrə müəyyənləşdiriləcək və onun üzərindən orada yaşayacaq insanların məşğulluğu təmin olunacaqdır. Təbii ki, ondan sonra digər kəndlərin və eyni zamanda Zəngilanın baş planının hazırlanması müddət ərzində və eyni zamanda Zəngilanın inkişaf etdirilmə, rayon olaraq inkişaf etdirilməsi istiqamətində digər sahələrinin də paralelində inkişafı nəzərdə tutulur.
Elmir bəy, işğaldan azad olmuş bütün şəhər və rayonların kifayət qədər potensialı var, amma qeyd elədiyiniz kimi Zəngilanın üstünü yoldan ibarət ki, həm İranla, Ermənistanla da, həm sərhəddə eyni zamanda Naxçıvanla da bir çıxış əlaqələrinin yaratmaq mümkün olacaq. Bu baxımdan yeni Zəngilanı, onun hansı iqtisadi potensialını görə bilirsiniz? İqtisadiyyatın hansı sahələri daha çox orada inkişaf elətdirmək olur? Birinci növbədə mən düşünürəm ki, Zəngilan logistik mərkəzi olacaq. Zəngilan İpək yolunun və eyni zamanda Naxçıvanla birbaşa yolun əlaqələndirici rayon olduğu üçün və eyni zamanda iki dövlətlə sərhəd olduğu üçün ticari proseslərin, iqtisadi proseslərin həyata keçirilməsi üçün logistik mərkəz hesab olunacaq. Hətta burada nəzərdə tutulan hava limanının inşası və eyni zamanda orada İpək yolunun üzərindən keçən müəyyən logistik mərkəzlərin qurulması və bunların planlanması hətta bir il bundan öncə cənab prezidentin Zəngilana səfəri zamanı çıxışında da qeyd etdiyi kimi burada logistik mərkəzlərin qurulması bir mənalı şəkildə orada transport sahəsinin, nəqliyyat sahəsinin əhəmiyyətini vurğulur. Təbii ki, Zəngilanın iqlimi, coğrafi mövqeyi onun köhnə zamanlardan bu tərəfə qədər hansı fəaliyyətlə məşğul olacağını, iqtisadi potensiallığını ortaya qoyur. Birinci növbədə kənd təsərrüfatı, ikinci növbədə turizm sahəsi, üçüncü növbədə faydalı qazıntılar. Kəlbəcərdən sonra Zəngilan ikinci qızıl, daha böyük qızıl yatağına və mis yatağına sahib rayon hesab olunur Azərbaycanda. Buradakı müəyyən faydalı, digər faydalı qazıntıların çıxarılması və bunların hamısı həmin rayonun iqtisadi gələcək üçün iqtisadi potensiallığını ortaya qoyur və bunların hər birinə edilən yatırımlar, investisiyalar, xüsusən də bugün dövlətin marağındadır xaricdən cəlb olunan xüsusi sərmayələrin, investisiyaların həmin regiona qoyulması, həmin regionun inkişafının təmin olunması üçün və bu düşünürəm ki, bu istiqamətlərdə ilkin növbədə proseslər başlayacaq, daha sonra isə digər yan sahələrin inkişafına xüsusi diqqət ayrılacaqdır. Prezident Vahid Hacıyevi Zəngilan rayonu üzrə xüsusi nümayəndə təyin edərkən bir sıra məsələlərə toxundu, qeyd elədiyiniz məqamlarla bağlı da danışdı və dedi ki, Zəngəzur dəhlizi artıq reallıqdır. Gəlin həmin hissəni də izləyək, daha sonra birlikdə müzakirə aparacaq. Biz Zəngilanı gələcəkdə beynəlxalq, nəqliyyat, logistika mərkəzi kimi görürük. Rayonun yerləşməsi, beynəlxalq bazarlara yaxın olması və digər amillər bunu təmin edəcək. Və Füzulidən sonra azad edilmiş torpaqlarda ikinci hava limanının məhz Zəngilanda yaradılması əlbəttə ki, coğrafi vəziyyəti nəzərdə tutur, buna əsaslanır. Eyni zamanda bizim həm iqtisadi, nəqliyyat, eyni zamanda təhlükəsizliyi ilə bağlı məsələlərimizi həll etmək üçün vacib vasitə olacaqdır. Zəngəzur dəhlizinə gəldikdə artıq bu dəhliz reallıqdır və Zəngilan rayonunun ərazisindən keçən həm dəmir yolu, həm avtomobil yolu nəinki Azərbaycanın əsas hissəsini Naxçıvan Muxtar Respublikası ilə birləşdirəcək, eyni zamanda beynəlxalq yük daşımaları üçün yeni bir yol olacaq, beynəlxalq bir yol olacaq. Bəli, həmçinin vurğuladı ki, Zəngilan həm Ermənistanla, həm İranla, həm də Naxçıvanla yaxındır və biz ixrac məsələlərində də Zəngilanın potensialından istifadə etməliyik. Bu potensial bizə nə qazandıracaq? Əslində, bayaq qeyd etdiyim kimi, Zəngilan İpək yolunun üzərində yerləşdiyi üçün xüsusi nəqliyyat əhəmiyyətliyi mövcuddur. Təbii ki, nəzərdə tutulan odur ki, Asiya ilə Avropanı birləşdirən xüsusi İpək yolu ticarət nəqliyyat yolunun birbaşa mərkəzi Zəngilan üzərindən keçərək iqtisadi effektivliyi artırılsın və bu həm yolun qısaldılması, həm çəkilən maya dəyərinin daşınmalarda və transportlarda xərclərin azaldılması istiqamətində və eyni zamanda Azərbaycana xüsusi dividendlər qazandıracaq ki, bunlar həm siyasi dividendlər hesab olunur, həm iqtisadi ticari dividendlər hesab olunur. Təbii ki, Zəngəzur dəhlizinin açılmasında müəyyən yubadılmalar qarşı tərəfdən xüsusi olaraq buna əngəllər formalaşdırılır, amma təbii ki, dövlətimizin siyasi iradəsi, siyasi gücü və eyni zamanda siyasi
siyasi addımları, iqtisadi potensialın, iqtisadi addımların birbaşa təməlini formalaşdırır. Və bunun üçün düşünürəm ki, Cənab Prezident də nəzərdə tutur ki, artıq bunun başqa bir yolu yoxdur və Zəngəzur dəhlizi artıq reallığa çevrilir və bu reallığa çevrilən dəhlizin üzərində birbaşa Zəngilan, Cəbrayıl Zəngilan üzərindən keçən nəqliyyat sektoru Azərbaycanın həmin bölgədə, yəni Şərqi Zəngəzur və Qarabağ regionunun birbaşa inkişafına təsir edəcəkdir. Çünki orada olan bütün istehsal olunan məhsulların və eyni zamanda bütün istehsal olunacaq nə varsa hamısının birbaşa Avropaya və Asiyaya çıxışını təmin edəcək mərkəz hesab olunur. Elə bu barədə soruşmaq istəyərdim. Zəngilanın kənd sərvadı inkişafı ilə bağlı kifayət qədər imkanları var və orada çoxlu sayda aqroparklar da tikilir. Yəni Azərbaycanın iqtisadi strategiyasında hədəflərdən biri də ixrac potensialını artırmasıdır. Zəngilandan hansı məhsulları xarici ölkələrə satmaq? Birinci növbədə qeyd eləmək istəyirəm ki, ilk Qarabağ regionunda açılan bir neçə aqroparklardan biri Zəngilanda yerləşir. Cəbrayıl, Zəngilan, Ağdam bunlar xüsusi olaraq kənd təsərrüfatı məhsullarının istehsalına yönəlik nəzərdə tutulan addımlardır. Və burada bu aqroparklarda istehsal olunan məhsullar, kənd təsərrüfatı məhsulları sadəcə yerli tələbatı ödəmək üçün deyil, eyni zamanda ixrac vəd verir bizə. Yəni bu o deməkdir ki, artıq Zəngilan, Cəbrayıl, Ağdam bu bölgədə istehsal olunan kənd təsərrüfatı məhsulları həmin açılacaq Zəngəzur dəhlizi vasitəsilə birbaşa xarici ölkələrə ixrac olunacaq və təbii ki, onun gəlirliyi digər sahələrin inkişafına da öz töhfəsini verəcəkdir. Təşəkkürümüzü bildirik sizə, minnətdarıq studiyamıza gəldiyiniz üçün. Bəli, Zəngilanın potensialı barədə danışdıq və ekspertlər də hesab edirlər ki, bu Azərbaycan iqtisadiyyatına kifayət qədər qatqı verəcək. Digər xəbərlər də var, istəyədik onları da diqqətinizə çatdıraq. Azərsun Sənaye Parkındakı yanğının söndürülməsində fərqlənən şəxslər təltif edilib. Bununla bağlı sərəncam imzalanıb və qeyd olunur ki, igidliyə görə medalı ilə bir sıra şəxslər təltif olunublar. Bununla yanaşı hərbi xidmətlərə görə medalı ilə 3-cü dərəcəli fövqəladə hallar orqanlarında xidmətdə fərqlənməyə görə medalı ilə təltif edilənlər də var bu siyahıda. Və digər bir məlumatımız da var. Artıq Milli Məclisin plenar iclası öz işinə başlayıb. Bir az əvvəl dediyimiz kimi 22 məsələ gündəliyə daxil olub. 2 əsas məsələ də dünən əlavə edildi və hal-hazırda gərgin müzakirələr gedir. Cari məsələlərlə bağlı parlament üzvləri öz fikirlərini bildirirlər. Nələr müzakirə olunur? İstəyərdik ki, həmkarımız İlahədən bu məlumatı alaq. İlahə, salam bir daha. Bir daha salamlayırıq səni, İlahə. İlahə, yəqin ki, bizə eşitirsən. Xeyir, bir daha xoş gördük. İlahə, bir az əvvəl biz qısa olaraq məlumat verdik, nələr müzakirə olunması nəzərdə tutulurdu. Bax, hal-hazırda nələrdən danışılır, hansı qərarlar qəbul olunur, nə müzakirə olunur parlamentdə? Bəli, Rasim, artıq 40 dəqiqədən çoxdur ki, Milli Məclis öz işinə başlayıb və plenar iclas öz işinə başlayıb və bugünkü plenar iclasın kifayət qədər geniş gündəliyi var və 22 mövzu bugün müzakirə olunur. İlkin olaraq isə insan əlverinə qarşı mübarizə haqqında qanun layihəsi müzakirə olundu. Qanun layihəsini insan əlveri üzrə Milli Koordinator, həmçinin Daxili İşlər Nazirinin birinci müavini Seyfullah Əzimov qanun layihəsini təqdim etdi və hazırda bu qanun layihəsi ətrafında Milli Məclis üzvlərinin müzakirəsi davam edir. Bugün qeyd etdiyin kimi, Rasim, digər məsələlər də müzakirə olunacaq. Ümumilikdə plenar iclas haqqında daha ətraflı məlumatı isə bizə Milli Məclisin üzvü Elşad Mirbəşiroğlu verəcək. Xoş gördük, Elşad müəllim. Xoş gördük. Elşad müəllim, bugün növbəti plenar iclasdır. İnsan əlverinə qarşı mübarizə haqqında qanun layihəsi, həmçinin bir çox qanun layihələri müzakirə olunacaq. Müzakirələr necə gedir və gedişatdan hansı gözləntilər var? İstərdim sizdən eşitək. Həqiqətən də bugün Milli Məclisin iclas gündəliyi kifayət qədər zəngindir. Az öncə sizin də qeyd etdiyiniz kimi, ümumilikdə 22 məsələ ətrafında müzakirə həyata keçirilməkdədir. İlkin olaraq insan alverinə qarşı mübarizə üzrə Milli Koordinatorun hesabatı dinlənildi. Hazırda hesabat ətrafında müzakirələr getməkdədir. Qeyd etdiyim 22 məsələ içərisində təbii ki, bütün qanun layihələri vacib əhəmiyyət kəsb edir. Onların bir neçəsini xatırlatmaq istərdim. Amma məlumat üçün öncə vurğulayım ki, müzakirəyə təqdim olunan qanun layihələrdən 3-ü eyniləşdirmə xarakteri daşıyır. 1-i 3-cü oxunuşa, 9-u 2-ci oxunuşa, 7-si isə
birinci oxunuşa təqdim olunubdur. Ümumi təhsil haqqında qanun layihəsinə çox vacib əlavələr təklif olunub. Bu ondan ibarətdir ki, peşə məktəblərində təhsil alanların təqaüd təminatı müəyyənləşir. Belə ki, hər il semestrin nəticələrinə uyğun olaraq peşə təhsili alanların təqaüdü müəyyənləşəcəkdir. Hesab edirəm ki, bu peşə təhsili sahəsində ciddi keyfiyyət dəyişikliyini şərtləndirəcəkdir və müvafiq olaraq da əmək bazarına keyfiyyətli kadrların təqdim olunması imkanlarını genişləndirəcək. Digər müzakirə məsələsi ondan ibarətdir ki, informasiya, informasiyalaşdırma və informasiyanın mühafizəsi haqqında Azərbaycan Respublikası qanununa çox mühüm əlavə və dəyişiklik təklif olunur. Bu dəyişiklik ondan ibarətdir ki, sözü gedən qanun layihəsinə kritik informasiya infrastrukturunun mühafizəsi ilə bağlı əlavələr təklif olunur. Hesab edirəm ki, həyat fəaliyyətinin bütün sahələrini əhatə edəcək bu əlavələr çox vacib əhəmiyyət kəsb edir. Belə ki, son dövrlərdə kiber cinayətkarlıq sürətlə artmaqdadır. Xüsusilə də insanların həyatı üçün, milli təhlükəsizlik üçün, dövlət idarə etmə sistemi üçün vacib əhəmiyyət kəsb edən kritik informasiya infrastrukturlarının mühafizəsini məsələsi getdikcə daha da ciddi aktuallıq kəsb etməkdədir. Bu baxımdan düşünürəm ki, qanun layihəsinə təklif edilən əlavə kritik informasiya infrastrukturu mühafizəsi sahəsində keyfiyyət dəyişikliyini təmin edəcək. Təbii ki, gələcəkdə də bu istiqamətdə təkmilləşdirmə işlərinin aparılması hesab edirəm ki, aktuallıq kəsb edə bilər. Digər mühüm dəyişiklik ondan ibarətdir ki, Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında Azərbaycan Respublikasının qanun layihəsinə Şuşa adının istifadəsi ilə bağlı dəyişiklik təklif olunur. Hesab edirəm ki, bu da gələcəkdə Şuşa adının daha korrekt istifadə olunması imkanını şərtləndirəcəkdir. Ümumiyyətlə, hesab edirəm ki, təklif olunan qanun layihələri müasir dövrün reallıqlarının tələblərinə uyğundur və bütövlükdə müxtəlif istiqamətlərdə həyat fəaliyyətinin keyfiyyətinə təsir göstərəcək. Çox sağ olun. Xatırladım ki, bizə plenar iclasın gedişatı haqqında ətraflı məlumatı Milli Məclisin üzvü Elşad Mirbəşiroğlu verdi. Milli Məclisin plenar iclası isə ümumilikdə 3 saat davam edəcək. Bizimsə müşahidələrimiz davam edir. Elə ARB24-ün efiri vasitəsilə yenidən canlı bağlantılar və reportajlar vasitəsilə iclasın gedişatı və alınan qərarlar haqqında sizi məlumatlandırmağa çalışacağıq. Təşəkkürümüzü bildiririk. İlahə sənə minnətdarıq məlumatları təqdim etdiyin üçün. Bəzi yeni xəbərlər də var. Qısa şəkildə onları da diqqətinizə çatdıraq. Daha sonra sağollaşacağıq. Bu il tədris digər dillərdə aparılan birinci siniflərə qəbulla bağlı bütün müsahibələr canlı formada həyata keçiriləcək. Bu barədə Təhsil Nazirliyindən məlumat verilib və qeyd olunub ki, pandemiya səbəbindən ötən il müsahibələr onlayn formada aparılıb. Artıq bu il müsahibələr canlı olacaq. Müsahibələr üçün qeydiyyat mayın 10-undan 31-nə qədər davam edəcək. Uşaq bağçalarının qeydiyyatı isə bundan sonra elektron formada aparılacaq. Bununla bağlı da Təhsil Nazirliyindən bir məlumat gəlib və qeyd olunur ki, yaxın günlərdə elektron formada qeydiyyata start veriləcək. Və Təhsil Nazirliyinin rəsmisi məlumatı çatdırıb ki, bu ildən etibarən məktəbə qədər təhsil müəssisələrinə qeydiyyat vahid sistem üzərinə, yəni elektron qaydada aparılacaq. Bu gələcəkdə təhsilin davamlılığı və əl çatanlığını təmin edəcək. Təhsil Nazirliyindən belə deyiblər. Belə çatdıracaqlarımız bunlardan ibarət idi bugünlük. Sabah yenidən qarşınızda olacağıq, amma 14:00-da bugün iş vaxtını da izləməyi unutmayın. Çünki həmkarlarımız digər mövzular ətrafında ekspertlərlə maraqlı müzakirələr aparacaqlar. Özünüzə yaxşı baxın, hələlik. Sağ olun, sağlıqla qalın.